Qardaş buyurur ki, səhih hədis hansı qaydalarla səhih sayılır və əhli sünnə alimləri bundan ixtilafa düşüblərmi? Yəni, cürbəcür rəylər varmı bu barədə, yoxsa hamısı yekdildir? Belə ümumən, hədis əhlinin qəbul elədiyi budur ki, hədisin səhih olması üçün 5 dənə şərt var. 5 dənə şərt bir yerdə olsa hədis səhihdir. O şərtlərdən birincisi, hədisin sənədinin tam olmasıdır, ittisal deyirlər. Yəni, hədisin sənədində, yəni ravilər silsiləsində qopuqluq olmalı deyil. Və ikincisi budur ki, hədisi rəvayət edən ravilər hamısı adil olmalıdır. Yəni, doğru danışan olmalıdır, yalancılıqda və s. ittiham olunmalı deyil. Və onların da tərcümə halları rical kitablarında var. Və üçüncü şərt budur ki, o hədisi rəvayət edən ravilər, onların hifsləri yerində olmalıdır. Və o hifs də iki növdür. Ya ola bilsin ki, fitrətən Allahdan hifsi güclü ola, belə, ya da ola bilsin hifsi zəif olsun, və lakin şeyxindən götürdüyü hədisləri yazsın və özündən sonrakiləri ötürəndə kitabından ötürsün, bu da qəbul olunur. Bu da hifz sayılır. Deməli, hədisin sənədi tam olmalıdır, hədisi rəvayət edən ravilər adil olmalıdır və o ravilərin hifzi yerində olmalıdır və dördüncüsü də ki, hədislə illə olmalı deyil, yəni gizli qüsur olmalı deyil. O gizli qüsur həm sənəddə olur, həm mətində olur. Bu da genişdir. Yəni, hədisin ola bilsin, zahirən hədis səhih görünür, yəni hədisin sənədi tamdır, ravilər adildir, hifzlər də ola bilsin yerindədir və lakin ola bilsin hədis zəif sayılır, hədisin sənədində illə var, bir qüsur var və ya mətnində, aydındır, gərək hədisin sənədi də, mətni də illədən uzaq olsun. Və dördüncüsü də ki, beşincisi də ki, hədis şazlıqdan uzaq olmalıdır. Yəni, şaz olmalı deyil hədis. Şaz hədis də, yəni, adil ravinin, adil ravinin, güvənilən ravinin özündən daha adil, daha hafiz ravilərə və ya ravilər toplumuna müxalif olan rəvayətidir. Buna şaz deyilir. Hədisi danışılıb, yəni, Quran ayələri kimi onu tən əzbərləmir olduğu üçün. Bəli. Yəni, var, əslində ərəbcə gərək tam əzbərlənsin. Yəni, əgər ərəbcə əzbərlənirsə, gərək xəta olmasın. Ərəbcə yox. Amma tərcümədə, onsuz da tərcümə istər Quran olsun, istər hədis olsun, xüsusən Quran. O, onsuz da Quran sayılmır. Sayılmır. Və lakin təbii ki, insan yəni, bacardığı qədər gərək riayət edə, ona hədis elmində deyirlər ki, məna ilə hədis rəvayəti, hətta ərəbcə belə. Olar məna ilə hədis rəvayəti olar və lakin şərtləri var. Aydındır. O tərcüməyə aid deyil, o ərəbcəyə aiddir. Tərcümədə də ki, təbii ki, maksimum şəkildə nə qədər düzgün əzbərləsən, nə qədər düzgün nəql etsən, o qədər də düzgün başa düşərsən. Çünki ola bilsin, orada elə bir şey dəyişərsən, düz oxumarsan, yəni sənə düz çatmaz, o hədisin mənasını dəyişər. İxlasla.com saytı tərəfindən təqdim olundu.